Və davam edək Rəşad. Artıq fikirlərim yayında heyvanlar haqqında danışdıq. Doğrudan da çox həssas bir mövzudur. Bilirəm, bilirəm. Xatırladım ki, biz olimpiyadalardan danışırıq. Əslində uşaqlıq məktəb illərində mən də çox iştirak eləmişəm bu olimpiyadalarda. Və buna hazırlıq məsələsi də çox önəmlidir. Çünki hər zaman pedaqoqlarımız bizi buna hazırlayardılar. Həm mənəvi, həm də ki, təbii ki, intellektual baxımından. Çox önəmlidir. Bəs valideynlər görəsən öz uşaqlarını necə dəstək olmalıdırlar? Bu işdə valideynin rolu nə qədər böyükdür? Bu sujeti, indi sıradakı sujet ilə bu barədədir. Savadlı kadrlar hazırlamaq hər bir cəmiyyətin əsas prinsiplərindən biridir. Ölkədə istedadlı uşaqları aşkar etmək məqsədi ilə hər il olimpiyadalar təşkil olunur. Müxtəlif yaş qrupları üçün nəzərdə tutulan bu yarışlar riyaziyyat, fizika, kimya, biologiya və informatika fənləri üzrə keçirilir. 2020-ci ildə iştirak edəcəyimiz bir neçə beynəlxalq olimpiyadalarda Azərbaycan təhsilini, Azərbaycan xalqının belə deyək, intellektual səviyyəsini şagirdlərimiz layiqincə təmsil edəcəklər. Bizim hazırlıq prosesindən biz kifayət qədər belə deyək, məmnunluq və işlər qənaətbəxş olaraq davam edir. Bir şagirdin beynəlxalq olimpiyadada tam iştirakını təmin etmək üçün ən azı 3-4 il vaxt lazımdır. Ona görə biz aşağı yaşlardan şagirdləri seçirik və onlarla məşğul oluruq. Adi məsələdir ki, bəzi çalışmamazlıqları aradan qaldırmaq üçün əcnəbi mütəxəssislər dəvət edirik. Şagirdlər həftənin 3-cü və 6-cı günləri beynəlxalq olimpiyadalara hazırlıq mərkəzlərinə gələrək öz bilik və bacarıqlarını möhkəmləndirirlər. Hazırda 300-ə qədər şagird bu mərkəzdə təhsil alır. Onlardan bəziləri ötən illərdə də ölkəyə medal və sertifikatlar gətiriblər. 8-ci sinifdən bəri bu olimpiyadaya hazırlaşıram. Keçən il Respublika olimpiyadasından gümüş medal qalib olmuşdum. Demək olar, hər gün bir neçə saat müəyyən səhətlər var, müəllimimiz tövsiyə elədiyi səhətlərdə proqramlaşdırma ilə məşğul olurum. Proqramçılıqla mən haradasa 4 il məşğul oluram. Mən hiss edirəm, qalib ola bilərəm, çünki mən bu işlə sevgi ilə yanaşıram və çox məşğul oluram. Müəllimlər deyir ki, olimpiyadalara hazırlıq maraqlı olduğu qədər həm də məsuliyyətli prosesdir. Şagirdlər öz bacarıqlarını göstərmək üçün, necə deyərlər, gecəni gündüzə qatırlar. Deyirəm ki, mənim ən güclü auditoriyam, baxmayaraq ki, 9, 10, 11-ci sinif şagirdləridir, bu auditoriyadır. Ona görə ki, tələbələr yorulmurlar burada. O qədər maraqla, həvəslə gəliblər ki, və həqiqətən də bu tip tələbələrin buradan, məsələn, müxtəlif rayonlardan, regionlardan olan, məktəblərdən olan uşaqlar var. Bizim hədəfimiz o olimpiyadadan yəni tam komanda olaraq medal almaqdır. Yəni heç kəs medalsız qayıtmasın. Təbii ki, qızıl, gümüş ən böyük hədəflərdir. Amma yəni real olaraq gümüş birinci alırıq çox vaxt. Bu il qızıl hədəflədiyimiz 2-3 ən az uşaq var. Deyirlər ki, ən qiymətli daşı itirə bilərsən. Ən sadə biliyi isə səndən heç kim ala bilməz. Əzimkarlıq, həvəs, böyük zəhmət hesabına qazanılan bilik isə zirvələrə və uğura aparan yolun başlanğıcıdır. Aysiman Aslanova, Şövqi Əzizov, Səkinə Hacıyeva, Tələsəhər.